Mərkəzi Bankın İdarə Heyətinin qərarı ilə uçot dərəcəsi 0,25% bəndə artırılıb və 8%-ə çatdırılıb. Faiz dəhlizinin aşağı həddi isə 1% artırılaraq 5%-ə qaldırılıb. Yuxarı həddə gəlincə rəqəm dəyişdirilməyib və 9,25% səviyyəsində saxlanılıb. Mərkəzi Bankın İdarə Heyətinin qərarı ilə faiz dəhlizinin parametrləri barədə növbəti qərar dekabrın 16-sında ictimaiyyətə açıqlanacaq. Mərkəzi Bankın sədri Talih Kasımov qeyd edib ki, qərarı şərtləndirən daxili və xarici amillərin nəzərə alınmasıdır. Cari əməliyyat balansının əsas komponentlərdən biri olan xarici ticarətin keçən ilin eyni dövrünə, yəni 9 ayın dövrünə nəzərən nisbətdə 3,1 dəfə artaraq artmışdır və biz həmçinin də qeyri neft ixracın da artımını müşahidə edirik. İqtisadiyyatdə qeyri neft ixracın potensialı reallaşır və burada isə biz 17% artım müşahidə edirik.